Yeni aparılan araşdırmaya görə uzun müddət evdən işləmək qalıcı deformasiyalara səbəb ola bilər. Mütəxəssislər bildirirlər ki, bu hal COVID-19 meydana çıxdığı zamandan daha aktualdır və insanlar ənənəvi qaydada işləməyə artıq meyil etmirlər. Tədqiqatçılar evdən işləyən insanların 70 ildən sonra necə görünəcəklərini göstərən Anna adlı virtual personaj yaradıblar. Alimlər bildiriblər ki, ev mühitində daim çalışmaq zərərlidir. Anna texnoloji cihazlarından daimi istifadəsi, uzun müddət ekrana baxması və uyğun olmayan duruş səbəbilə psixi sağlamlıq problemləri yaşayır və bir çox fiziki pozğunluqlarla da üzləşir deyə tədqiqatçılar yazıblar. Araşdırmada Anna'nın yataqda işləməsi səbəbindən kürəyinin əyri hala gəldiyi və çiyinlərinin deformasiyaya uğradığı, davamlı ekrana baxmaqdan gözlərinin qızarıb şişdiyi, uzun müddət kompüterlə işləməkdən əllərinin pəncə formasına düşdüyü qeyd olunub. Bundan əlavə alimlər həm də bildirirlər ki, evdən çalışmaq kifayət qədər təmiz hava qəbulunun qarşısını alır, daim hərəkətsizlik immunitet sistemini zəiflədir, artıq çəkiyə səbəb olur, eyni zamanda narahatlıq və depressiya vəziyyəti yaradır. Tibb ekspertlərinin sözlərinə görə bədən daim hərəkətdə olmalıdır. Sadalanan narahatlıqları yaşamamaq üçün hər 20 dəqiqədən 1-20 saniyə ərzində ekranınızdan uzaqlaşın və diqqətinizi uzaq obyektə yönəldin, deyə Birləşmiş Tibb Təhsilinin təsisçisi Brian Clark bildirib.